Xeyir olsun, hörmətli Gəncə Az saytının izləyiciləri. Siz Media Mərkəzin layihəsi əsasında hazırlanan və onlayn formatda yayımlanan gündəm proqramını izləyirsiniz. Bugünkü proqramımızı isə teatrlarımıza və onların problemlərinə həsr etmişik. Gündəm proqramının qonağı, əməkdar incəsənət xadimi, Qızıl Dərviş mükafatı laureatı, sevimli rejissorumuz və Gəncə Dövlət Dram Teatrının rejissoru Vagif Şərifovdur. Xoş gördük Vagif müəllim. Xoş gördük, xoş gördün dostum. Vagif müəllim, siz uzun müddətdir bu sahədə çalışan bir insansınız. Bax, bugün Gəncə Dövlət Dram Teatrında istər aktyor, istər tamaşa, istər əsər baxımından vəziyyət necədir? Ulus xanım, mən artıq 52 ilə yaxındır ki, yəni teatrlarda çalışıram. O cümlədən Gəncə Dövlət Dram Teatrında fəaliyyətə başlamışam 60-cı ildən. Və müxtəlif vaxtlarda Sumqayıt Dövlət Dram Teatrında baş rejissor işləmişəm. Ağdam Dövlət Dram Teatrında baş rejissor işləmişəm və nəhayət qayıtmışam Gəncə Dövlət Dram Teatrına, teatrın direktoru və bədii rəhbəri. 16 il mən burada fəaliyyətdə olmuşam. Yəni bu teatr mənə gənclik illərimdən, yəni çox bələdəm. Yəni teatrın keçmişindən, bugünündən yəni təmasda olan bir rejissor olmuşam. Və bu rejissorluq fəaliyyəti dövründə mən sırf bu dəqiqə ümumiyyətlə Gəncə teatr haqqında yox, Respublika Dövlət Dram Teatrı haqqında danışmaq istəyirəm. Sözsüz ki, belə bir kəlam var ki, zaman dəyişib. Mən deyərdim, zaman dəyişmir. Sadəcə olaraq sürət dəyişib. Zamanın sürəti, zamanın ritmi dəyişib. Keçmişdə belə idi ki, səhər çıxırdım, işə gəlirdim. Deyirəm, ey Allah, görəsən, axşam nə vaxt olacaq? Bugün axşama vaxt çatmır. Elə bir də deyirsən, ay, nə tez axşam oldu? Yəni, sürət, çox sürətlə inkişaf edirik, zaman da. Və teatrların inkişafı da sürətlənib. Və bu günləri Respublikada bir qrup, yəni rejissorlarımız var ki, gənclər, əlbəttə onların gəlişini biz alqışlamalıyıq. O müəyyən bəlalar da var. Mənim biraz içim doludur bu haqda danışmalıyam. Bu əyalətdə bilirsiniz ki, Gəncə Dövlət Dram Teatrından Bahəm Mingəçi bir teatrı var. Qazaq teatrı var, qonşu teatrıdır. Şəki teatrı var. Yəni bu əhədə Ağdam teatrı var. Və bizim Respublikamızda rəhmətlik mənim dostum olubdur. Allah rəhmət eləsin. Vaqi İbrahim oğlu. Onun belə bir yük teatrı var idi. Və kifayət qədər Respublikada onun yetişdiyi rejissorlar var. Əlbəttə, mən alqışlayıram bunları. Yəni, mən bayaq belə bir ifadə işləyəm, bir bəlalar da var, bəla nədir? Sadəcə olaraq, bu uşaqlar hamısı yəni, Vaqif tərbiyəsi görüblər, Vaqif rejissor. Yəni, rejissor kimi Vaqif çox maraqlı rejissordur. Ancaq bir teatrda maraqlıdır, yük teatrında. İndi bu uşaqlar, yəni, Respublika teatrında paylanıblar. Bunlar Qazaqda var, Şəkidə var, Mingəçevirdə var, bizdə də var. Gəlişlərini yenə deyirəm, alqışlayırıq, amma müəyyən şeylər var. Bu inteqrasiya, inteqrasiya deyirlər. Yəni, biz nəyə inteqrasiya edirik? Kimə inteqrasiya edirik? Şərqdə ilk dəfə teatr, peşəkar teatr, yəni Gəncədə yaranıb. Gəncə, üzr istəyirəm. Respublikada, yəni bizim Azərbaycanda ilk şərqdə yaranan teatrlar sayəsində peşəkar teatr, yəni Azərbaycanda olubdur. Bu baxımdan mən keçmişimə inteqrasiya edirəm. Mən Mehdi Məmmədov inteqrasiya edirəm. Mən Ədil İskəndərov inteqrasiya edirəm. Yəni, mən Tofiq Kazımov inteqrasiya edirəm. Bu günləri bu gənclər ki var, gən deyirəm, bunlar mənim aləmdə, bunlar üçün bir eksperiment teatr lazımdır. Yəni, nə bacarıqları var, nə inkişafları var, o teatrlarda bunlar öz qabiliyyətini göstərsinlər. Çünki hər bir teatrda, valla, söz-söhbət yaranır. Çünki qoyurlar, tamaşa qoyurlar. Yəni, bunlar nəsə gəlir. Bu yaxından televiziyada bir tamaşa getdi, Leyli Məcnun. Bircə o qalıb ki, biz Məcnuna şortik, Leyliyə də şortik indirməyək. Yəni, mən ona baxanda prost əlim əyəğim üzüldür. Yenə bu cavan rejissorlar demirəm, cavana biz yer verməliyik. Amma teatrın öz ənənəsi var, öz keçmişi var, öz dünyası var. Biz bundan qırağa çıxa bilməliyik. Biz öz kökümüzə, yəni biz inteqrasiya eləməliyik. Axı, biz bugünlər Ədlin məktəbini necə unuda bilərik? Ya Tovuk Kazımov məktəbini, Mehdi müəllim məktəbini, biz unuda bilmərik. Biz o kökdə, yəni biz xəmrimiz yoğrulmalıdır. Yenə deyirəm, bunlar üçün mənim aləmimdə yeganə bir dənə teatr olmalıdır. Eksperimental teatr olmalıdır. Bunlar öz bacarıqlarını, çünki baxırıq, hər bir yerdə o qoydular tamaşalarda, valla inanın ki, inkişaf yoxdur. Müəyyən yeniliklər axtarırlar, bu yeniliklər də başqa yerə gəlib çıxır. Bizdə vəziyyət necədir? Bizdə hal-hazırda teatrımızda böyük bir, yəni bir baş rejissor təyin olub, o da Vaqif İbrahim oğlunun yəni, tələbəsidir. Çox perspektivli bir yoldaşdır. İkinci işi fürsat bizdə gedib onu, bir işi qoymuşdu, belə bir fransız əsəri idi. Balaca Şahzadə, mən belə cəsarət deyərəm, yəni ki, o məndən inciməz. Alınmadı tamaşa. Yəni, tamaşasız olmadı, yəni baxılmadı tamaşa.
Hatta biz Türkiye Festivali tamaşa yapmak istedik, kabul edemedi. Baklar orada götürmedi. Ama növbəti tamaşası, yani Axundovun, Mirzəqdəli Axundovun 200 ilini həsr olunmuş, Misöz Oradan ve Dərviş Məsəli Şah tamaşasını koyandı. Hatta inanın ki, mən elə silahlanmıştım, bildirim, mən tamaşanı vuracağım, mən xoşuma gəlməsin. Belə bir fikir yarmışdı. Amma mən tamaşaya baxandan sonra əlim ayağım üzüldü. Doğrudan da burada tamamilə mən deyərdim ki, yani teatrımızın baş rejissoru Ömer yani tamamıyla değişmişti. Yeni bir Gümrah Ömer'di onun familiyası, ad soyadı. Yeni bir kuruluşda yani doğrudan soy kökümüze bak integrasiyanı bu tamaşada eləmişdi. Ve mende bir daha inam arttı. Mende Gümrah müəllim inam arttı ki, yok Gümrah müəllim deyirsən bu teatrda öz yerini tapacak. Bak bu baxımdan mən narahatçılığım buradadır ki, yəni bu uşaqların hamısını bir teatr toplamaq lazımdır. Bunları biz pərəkəndə atırıq, oradan Mingəçevir narazılıq edir, buradan Lənkəran narazılıq edir, Qazaq buradan narazılıq edir, Şəki də onun kimi, ümumiyyətlə, Ağdam onun kimi. Yəni alınmır hələlik. Biz deyək, bunlar bir şinildən çıxırlar, yəni bir şinildən, bir məktəbdən çıxırlar, bir yəni Vaqif İbrahimoğlu məktəbdən çıxırlar. Amma bunlar haradasa Yuk teatrında bunlar iş alınırdı. O teatr spesifikası başqadır. Ona göre de orijinal bir teatr Respublikada, dövlət teatrıdır. Orada tamam başka formada işləyirlər də. O formanı bugün Gəncə teatrı köçürmək mümkündür. Uzun illərdir teatr sahəsində olan bir insan kimi siz daha dəqiq bilərsiniz. Ümumiyyətlə bu teatrların ən böhranlı və ən yaxşı vaxtı nə vaxtlara təsadüf edir? Biraz belə xatalı sualdan mı cavab verməyə çalışacağım. Deyəcəm, yəni bu 20 il bundan qabaq teatr fəaliyyəti tamam başqa formada idi, tamaşaçı var idi. Bugün əksinə tamaşaçı yoxdur. İndi bunun yəni açarı hardadır? Niyə yoxdur? Nə üçün yoxdur? Bugün axın haradır? Çox qəribədir. Ben bayaq dedim ki, sürət artıbdır. Yəni biz səhərlə axşam tutamırıq. Elə bir də görsən axşam oldu. Teatrlarda belədir. Yəni teatra axın bir azalıbdır. Bu tək Gəncə üçün deyil, Respublika üçün deyil. Ümumiyyətlə elə SNQ dövlətlərinin özündə tamaşaçı olur. Vaxtilə biz Moskvaya gedirik. Mən kurs o vaxtla təkmilləşmə kursları var idi. Mən hər il gedirdim, 2 dəfə, 3 dəfə gedirdim. Orada bir ay qabaq biz teatrlara bilet tapa bilmədik. Amma bugün get Moskvaya, şəhər küllü miqdar teatrlar var, dövlət teatrları var. Hansı teatrsə həmin günə bilet tapmaq mümkündür. Yəni o tamaşaçı problemi tək Azərbaycan üçün deyil, hər yerə sirayət eləmirlər. Moskvaya da, hər yerə. Sadəcə olaraq, niyə var idi keçmişdə tamaşaçı, bugün yoxdur? Bəyəm aktör mü yoxdur? Bəyəm rejissor mu yoxdur? Bəyəm truppa mı yoxdur? Vallahi var, truppa da var, yaxşı aktörlarımız da var, rejissorlarımız da var, o cümlədən Gəncə teatrında, yəni bunlar hamısı var. Yaxşı əsərlərimiz də var, klassiklərimiz var, düzdə bugünləri müasir piyeslərimiz az yaranır, amma var. Niyə tamaşaçımız yoxdur? Ona görə yoxdur ki, bu dövrdə, bu zamandan ayaqlaşmaq biraz çətindir. Bugünləri evdən tamaşaçımız, qədim keçmiş tamaşaçılarımız çıxırlar evdən. Valla səhər gedirlər bazara. Yəni, alverlə məşğullar. Axşam da altda gəlir evə. Tamaşaya gəlməyə onun vaxtı yoxdur. Əlində pul 600-700 kanala baxır. Açır, həm teatra baxır, həm futbola baxır, həm şovuya baxır. Hər şey var orada. Sadəcə mən də gəzirəm teatra. Gəlin bir 5 manat, 3 manat teatra gedim. Bax, bu baxımdan müəyyən təsiri var. Yəni, televiziyanın, yaşayış tərzinin. Ona görə teatrda tamaşaçıların sayı azalıbdır. Həddindən artıq azalıbdır. Və biz çalışırıq. Bir ildir ki, ikinci ilə yaxındır. Bizim teatr rəhbərliyi dəyişibdir. Əvvəlkilə nisbətən, yəni 2-3 ildən bundan qabaq nisbətən, söz ki, müəyyən mənada biz tamaşaçılarımızı, o küsüb gedən tamaşaçılar bərpa eləməyə çalışırıq. Çox çətin bir prosesdir. Əlbəttə, buna müxtəlif yollar axtarırıq. Yenə hələ çətinlikdəyik. Demirəm, bu canlı sənətdir. Əlbəttə, bəlkə nə vaxtsa alışacaq bu tamaşaçılar, gəlib gedəcəklər. Yəni, bir axın olacaq. Mən o axını gözləyirəm və ümid varam ki, o günü görəcəm. Bax, dediniz ki, indi elə bir əsrdə yaşayırıq ki, istədikləri vaxtı gəlirlər, otururlar, müxtəlif kanallara baxırlar. Bəli. Amma necə bilirsiniz, o hansısa bir filmə baxmaq, tamaşaya baxmaq, hansısa verilişi dinləmək, o canlı teatr səhnəsinə əvəz eləyə bilərmi? Oradan alınan zövqə əvəz eləyə bilərmi? Sözsüz ki, eləyə bilməz. Yəni, bugün baxırıq da, yəni bizim bax, bu estrada sahəsində müəyyən o, yəni yetişən aktyorlar var, Coşqundur, Rafaeldi, yəni bana gelir ki, Anuka Parni uşaqlardır, yəni stadyum uşaqlardır, belə baxanda. Mən özümlə maraqla baxıram onlara, amma bəzən yoruluram. Bir insan nə qədər qadın rolu oynayar, nə
ne kadar paltar soyunu parda yaşar. Yani pis deyip bakılır. Bugün onlar yani meydan okuyorlar. Ve tamaşaçımız da bizim, hansı ki o bizden kaçırıp giden tamaşa, artık alışırlar onlara. Onlar saklayabilirler. Ha, bugün benim Yaşar var. Bugün benim Siyavuş Aslan var. E, yok da ki bunlardan. Ve bunların sıhhatinde davamçıları bugün görsen bir. Bugün yine deyirəm ki, yine Nəsibə Zeynalov idi ki, bizim şahımız idi, gözül aktrisamız idi. Yani onun az çok davamçısı Afaq Hanım da bugün yetişibdi. Yani kifayet kadar yetişen aktörlerimiz var. Ama bununla bahəm, yine deyirəm, biz bugünleri o show programlara biz etibar edib teatr tapışıra bilməliyik. Çok maraqlı bir şey var ki, Rafael ile Coşun teatr işini edə bilmir. O sahədə amma Allahdılar. Respublikada bugünler Rafael'dan Coşun'dan yoktu, hamıda tamışaçısı var, her şey var. Ama teatrda gəlib, ben onların bu yaxından bir kasetlerine baktım, teatrda. O oyuncular görüm alınmır. Teatr alışabilmirlər onlar. Bilirsiniz, bak, böyle müəyyən dolaşıq işler var yani, dolaşıq vəziyyətler var ki, bak bundan var. Ama kifayət kadar Gəncə teatrında bu dəqiqə, hal-hazırda gözəl truppa var. Gözəl potensialı olan aktörler yetişib bu dəqiqə. Cavan aktörler var, studiyamız var bu dəqiqə. Bir 20'ye yakın studiyada uşaqlar çalışırlar. Bak, bu dəqiqə hal-hazırda özlərinə müəllim məşğuldur. Uşaqlar burada bir stipendiya alırlar bizdən. Yəni artıq biz gələcək üçün, kadr yetişdirmək üçün bizim bazamız var. Elə onu soruşmaq istəyirdim ki, siz mükafatlara layiq görülmüş bir rejissorsunuz. Bax, indi hazırda hansısa bir əsəri tamaşaya hazırlayanda siz o istədiyiniz orada aktyor heyətini tapa bilirsinizmi? Və yaxud da sizi qane edən o əsəri tapa bilirsinizmi? Ürəyinizdən keçirmi ki, bax, məhz bu əsərə mən quruluş vermək istəyirəm? Əlbəttə, əsər qıtlığı var. Yəni, mövzu qıtlığı var. Yazarımız azalıb. Çünki əvvəllər... Yazarlarımız kifayət qədər qonorar alırdılar və o yazdığı materialın yaxşı müqavilə ilə onun pulu var idi. Bugün o pul biraz azalıbdır. Ona görə yazar da azalıbdır. Və professional bu sahədə Gəncə teatrında vaxtilə Altay Məmmədov, məsələn bizim teatrımızın karifeyi dramatlarından biri olubdu. Burada 8-9 əsəri gedibdi onun. Burada Əli Əbəyli Fərdi xanım olubdu, əsəri gedibdi. Bizim burada olubdu Axundzadə sahib onun iki piyesi gidip burada. Yani yerli bizim dramatlarımız oldu. Əfsuslar olsun ki bugün bir dənə yerdə, yani yerli dramatlarımız yoxdur. Bu yaxında biz tamaşa hazırladık. Şeyh Nizami, Altın Bayan əsəri idi. Bu maraqlı bir tamaşa alındı. Yani tarixi tamaşa idi. Yani Şeyh Nizami ilk dəfə idi ki Gəncədə böyük səhnəyə çıxırdı. Düz biz repozisiyada Nizami maddələr əsasında bir çox tamaşalar hazırlamışıq, kompozisiyalar. Amma Gəncə teatr səhnəsində ilk dəfə idi ki biz Nizami obraz kimi, qəhrəman kimi biz səhnəmizə çıxardıq və çox maraqlı bir tamaşa alındı. Yəni demək istəyirəm. Bu baxımdan yazarlara gələndə bu günləri respublikamızda Saynandı da, Əl Əmirli də yazır. Ondan sonra Firuz Mustafa da yazarlar. Yəni bax bunlar da yoxdur, yazar yoxdur. Müasir pyeslər yaranmır. Bax, bu tərəfdən də əlbəttə müəyyən çətinliklərimiz var. Gələn piyeslər var, bəzən naxşı adamlar yazıb gətirirlər, ondan baxırıq ki, heç bir şey alınmır. Bax, bu baxımdan sözsüz ki, buna bizim ehtiyacımız var piyeslərə. Özümüzün yerli dramaturgumuz var Gəncə teatrında, Noruz, yəni Cəfərov. Üçüncü piyesi gedir teatrda. Çox maraqlı qələmi var. Yəni teatrda yetişib, bizim yungamızdır, buradan çıxıb. Ona görə də maraqlı teatrı bilir, səhnəni bilir, rejissorluğu bilir. Bizdə bir neçə də tamaşanın quruluşunu veribdi. Bak, bu baxımdan yani çalışmaq lazımdır elə. Axtarmaq lazımdır, dramaturqları axtarıb yetişdirmək lazımdır. Mən dəfələrlə deyirəm, bizdə bir sahib Axundov var, bizim bir Respublika Mədəniyyətçilər Həmkar Təşkilatı sədridir Gəncənin. Yaxşı qələmi var, çox duzlu qələmi var ha. Ha, deyirəm, sahib yaz da, niyə yazmırsan, yaz da. İndi nəsə hərəkətə gəlib, nəsə yazmaq istəyir. Aktyorlarla da bağlı bir məsələ var. Daha bir başqa məsələyə toxunmaq istəyirdim. Siz də bildiyiniz kimi dövlət büdcəsindən maliyyələşən təşkilatlarda bu pensiya yaşının çatması ilə bağlı bir məsələ qaldırıldı. Yəqin ki bu məsələ teatrlarımıza da şamil olundu. Müəyyən aktyorlar 65 çatanlar yəqin ki teatrdan bir qədər kənarlaşdırmaq deməyək, təqaüdə göndərildi. Bax, o aktyor tapmaq baxımından yəqin ki elə əsərlər var ki, orada yaşlı insanlara ehtiyac var ki, elə rollar var ki, cavanı qrimlə yaşlılaşdırmaqdansa o yaşlı insan o insanı daha yaxşı oynaya bilər. Bax, bax, bu baxımdan problemlərlə qarşılaşırsınız. Yaralı yerə toxundu siz. Doğrudan da bu məsələ ümumiyyətlə bütün teatr aləmində çalışıram. Bir də mədəniyyətdə incə sizə çalışdım, hamı düşündürür. Bilirsiniz necədir? Təsəvvür edin ki, Əlbala Məmmədov, yəni böyük müğənnimizdir. O hal-hazırda 80 yaşını keçib. Onun məktəbi var, muğam məktəbi. Yəni dərs deyir.
Bugün biz Əlbabanı çıxardaq ki, bəli, sən yaşın 80-i keçib, Əlbabanın bir nəvəsi yoxdur. Və yaxud da Arif Babayev, 73 yaşı var. Bugün biz Arif Babayev qoyaq qırağa ki, qardaş, sən də oxuma, yaşın keçib 65-i, çıx da pensiyada otur. Və teatrda, o cümlədən bizim teatrda, kocaman aktörümüz var. Bugün bizdə yaşlı nəsil yoxdur. Bizdə əsas bizdə cavandır, orta nəsildir. Bizim aktörümüz var, Məhməd Əli Balayev, Resulkan Əmətli artistidir. Keçib 65-i yaşı, 70 yaşlı biz onu çıxartmışıq. Və ürəyimiz ağrıyır. Ürəyimiz ağrımalıdır. Mən tamaşa hazırlayım, sabah mənə Piri Baba lazımdır. Bunu kim oynamalıdır? Bunu Məhməd Əli müəllim oynamalıdır. Cavan uşaqlara mən necə saqqal qoyum onu çıxarım səhnəyə ki, bu Piri Babadır. İnadıcam. Ona görə də mənə belə gəlir ki, bu nə səbəbi var bir anlaşılmazlıqdır bu, nə bir səhv mi deyim buna, mən ona cəsarət söz deyə bilmirəm. Bu şamil olunmamalıdır teatra. Heç şamil olunmamalıdır. Yəni bu günləri yaxşı bizim kocaman sənətkarlarımız var. Biz necə bunları ataq qırağa? Heç cür bir düz gəlmir. Biz bugün Ələddin Abbasov işdən çıxartdıq. Yaşı keçmişdi. Ələddin var mı? Ələddin məktəbi var mı? Yəni deyirəm, bu cavanlar da yetişirlər. Yəni bunların üçün də çətinliklə gəlirlər bunlar. Aha, bugün yaşlı nəsli biz atıb teatr aləmində. Mənə belə gəl ki, şamil olunmamalıdır. Onları biz kənara atıb tutulamalıdır. Bax, bu yaralı yerdir. Məni də düşündürür. Mənlə baxım, hamını düşündürür. Yəqin ki, nəsə bir əncam çəkərlər. Mən inanmıram ki, elə belə də gedə. Akif müəllim, son olaraq istəyərdim ki, artıq növbəti ilə qədəm qoyuruq. 2012-ci il üçün sizin özünüzün əsas məsələləriniz teatrla bağlı hansı yenilikləri, hansı əsərləri səhnələşdirməyi planlaşdırırsınız və ümumiyyətlə, sizcə tamaşaçılar hansı əsərləri gözləyirlər, hansı səbqidə, hansı mövzuda olan əsərlər onlara daha yaxın gəlir? Mənim bax hal-hazırda gələn üçün, yəni perspektiv planda mənim əlimdə məsələn iki dənə iş var, ikisə dövlət sifarişi deyil. Gələn illəri Məsəti Gəncəvinin 9 illik yubileyidir. Bu yəqin ki, sərəncam olacaq, bu yüksək səviyyədə keçiriləcək, həm də bizim yəni gəncəvimizdir, yerlimizdir. Və onun haqqında Kəmalə Ağayevanın, bu xanım Naxçıvanlandı, orada yazışlar birinin sədri olub bir müddət. Onun Məhsəti Gəncəvi adlı piyesi var. Mən o piyes üzərində bəsək işləyirəm, kabinet iş yaparıram hal-hazırda. Yəqin ki, haradasa avqust, yanvarın axırından mən əməli işə başlayacağım. Və ikinci dövlət sifarişim də mənim Ağdam Dövlət Dram Teatrına dəvət olunmuşam. O işi də mən başlamalıyam. O da Mirzə Fətəli Axundovun yubileyinə bağlı dövlət sifarişidir. O da Dərviş Məstəli Şah, üzr istəyirəm, Lənkəran xanım vəziri. Həmən piyes üzərində, onu da artıq mən müəyyən işlər görmüşəm, yəni kabinet işini görmüşəm də. Yəqin ki, bu yaxın zamanlarda mən Ağdama gedəcəm, o tamaşa üzərində işə başlayacağım. Və müxtəlif tamaşalarımız var gələn üçün, yəni 4 əsər də hazırlayacaq bundan baxan, başqa rejissor olacaq. Dəvət olmuş rejissorlarımız var bizim. Gogolun biz evlənmə, yəni piyesinə biz bu yaxından başlamalıyıq onda, yəni belə müxtəlif rejissorlar dəvət olunacaq. Gürcüstandan bizə rejissor gəlməlidir, burada tamaşa qoymalıdır. Belə bir sənət şey olacaq, dəyişmələr olacaq yeri. Biz gedirik başqa, yəni teatrlara, başqa teatrlara bizə gəlirlər. Bu yaxşı idi. Yəni gedib tamaşalar qoyuruq. Bax, bu baxımdan görək nəticəsi necə olacaq. Çox sağ olun Vaqif müəllim, təşəkkür edirəm müsahibə üçün. Hörmətli Gəncə saytının izləyiciləri, siz gündəm proqramının növbəti buraxılışını izlədiniz. Çalışın ki, hərdən də olsa vaxtınız olanda boş vaxtınızı teatra gəlməklə dəyərləndirəsiniz. Sağ olun, salamat qalın. Gələn həftə növbəti qonağımızla görüşmək ümidi ilə.